Həm qadın, həm də kişilər arasında ən çox rast gəlinən xərçəng növündən biri də yoğun bağırsaq xərçəngidir. Ən qorxulu cəhəti isə əlamətlərinin hiss olunmamasıdır. Buna görə də çox zaman bağırsaq xərçəngi irəliləmiş halda ortaya çıxır. Mütəxəssislər isə bağırsaq xərçənginin qarşısının əvvəlcədən alına biləcəyini vurğulayırlar. Türkiyəli gastroenteroloq Nordan Tözün bununla bağlı məsləhətlərini diqqətinizə çatdırırıq. Qidalanmanıza diqqət edin. Yoğun bağırsaq xərçəngi qeyri-sağlam qidalanma ilə birbaşa əlaqədardır. Xüsusilə həddindən çox yağlı qidalar, heyvan mənşəli yağ istifadəsi və qırmızı ətlə daha çox qidalanma qalın bağırsaq xərçəngi riskini artırır. Həmçinin kalbasa, sosis və bu kimi yenidən işlənmiş qidalardan uzaq durmaq lazımdır. Meyvə və tərəvəzin kifayət qədər qəbul olunmaması həzm sistemi sağlamlığına mənfi şəkildə təsir göstərir. Hər gün kifayət qədər meyvə və tərəvəz yeməyi unutmayın. Bol lifli qidalardan istifadəni artırın. Siqaret və alkoholdan uzaq olun. Alkohol istifadəsinin bağırsaq xərçənginə birbaşa yol açması 57 araşdırmada ortaya çıxıb. Gündə 50 qram və ya daha çox alkohol istifadə edənlərdə bağırsaq xərçəngi riski içməyənləri görə 1,5% artıqdır. Alkoholun qəbulundan sonra ortaya çıxan toksik maddə həm DNT-yə, həm də proteinlərə zərər verir. Alkohol həmçinin toksik oksigen növlərinin yaranması ilə DNT-yə zərər verərək xərçəng yaradır. Artıq çəkidən azad olun. Artıq çəkinin sağlamlıq düşməni olduğu aparılan bir çox elmi araşdırmalar zamanı sübut olunub. Diabetdən ürək və damar xəstəliklərinə qədər bir çox problemə yol açan artıq çəki bağırsaq xərçənginə də zəmin hazırlayır. Məsələn, 5 kilo kökəlmək bağırsaq xərçəngi riskini 5% artırır. Mütəmadi məşq edin. Müasir zamanın insan sağlamlığına verdiyi ən böyük zərərlərdən biri olan hərəkətsizlik sürətlə yayılır. Halbuki hər gün ən az 45 dəqiqə ritimli məşq ya da həftənin ən azı 3 günü 30 dəqiqəlik mütəmadi piyada gəzmək sağlıqlı yaşam üçün vacib şərtlərdəndir. Mütəmadi məşq bağırsaq xərçəngindən də qorunmağa böyük fayda verir. Vaxtaşırı müayinə olunun. Kolonoskopiya və nəcisdə gizli qan testini 50 yaşı keçmiş hər kəs etdirməlidir. Əgər ailənizdə kimdəsə xərçəng varsa, müayinəni daha erkən yaşda etdirin. Birinci dərəcəli qohumunda xərçəng olanlar, xəstənin mövcud yaşından 10 il əvvəl test etdirməyə diqqət etsin. Çünki bu göstərici xərçəng riskini 2-4 qat artırır. Kalsium və D vitamininə diqqət yetirin. Kalsium və D vitamininin bağırsaq xərçəngini önləməkdə təsirli olduğu araşdırmalar zamanı müəyyənləşir. Kalsium bağırsaqdakı maddələri uzaqlaşdırır və onların zərərli təsirlərini önləyir. D vitamininin isə hüceyrə çoxalmasını önləyərək antikarsinogenik təsir göstərdiyi qəbul edilir. Buna görə kalsium və D vitamininin kifayət qədər olmasına diqqət edin. Stresdən uzaq olun. Daim stresli olmaq immunitet sistemini çökdürərək həm infeksiyalara, həm də xərçəngə qarşı müqavimətinizi azalda bilər. Digər tərəfdən, normal yuxu da xərçəngdən qorunmaqda önəmli rol oynayır.